Ermənistanda seçki öncəsi gərginlik günü gündən artır. Bir tərəfdən də ölkədə mövcud olan ağır sosial durum, işsizlik, problemlərin girdabında olan Ermənistanı uçuruma yuvarlayır. Valideynlər övladlarını hərbi xidmətə göndərməkdən imtina edir. Demografik vəziyyət isə katastrofik həddədir. Ümid yalnız 20 iyunda keçirilməsi planlaşdırılan növbədən kənar parlament seçkilərinə qalıb. Bu məqamda diqqəti cəlb edən əsas amil Paşinyanın reytinginin aşağı düşməsidir. Belə ki, keçirilən sosioloji rəy sorğularına əsasən, əgər yanvar ayında başnazirin reytingi 33-34% kimi qiymətləndirilirdisə, mart ayının sonunda bu rəqəm 31%-ə, bu yaxınlarda isə 27%-ə düşüb. Bu ondan xəbər verir ki, ölkədə əhalinin Paşinyan hakimiyyətinə münasibəti zaman keçdikcə daha da pisləşir. Bu da Ermənistanda cərəyan edən ağır sosial-iqtisadi vəziyyətlə əlaqədardır. Müharibənin fəsadları zaman keçdikcə Ermənistanda daha dərin yaralar, daha dərin problemlər ortaya çıxarır. Bəs seçkilərdə kimin şansı daha yüksək qiymətləndirilir? Politoloq Ceyhun Əhmədli bu seçkilərdə Nikol Paşinyanın qalib gələcəyini, lakin onun tək başına hakimiyyət qurmaq şansının sıfıra bərabər olduğunu deyir. Ermənistanda bir siyasi partiyanın hakimiyyət formalaşdırması üçün minimum 50% səs toplamalıdır. Söz yox ki, ən çox səsi Paşinyan toplayacaq. Böyük ehtimalla o 27-30% civarında səs toplamaq imkanına sahibdir. Amma qeyd etdiyim kimi, Paşinyan bu səs faizi ilə tək başına hakimiyyət formalaşdıra bilməyəcək. O bundan ötürü digər siyasi partiyalar, hansı ki parlament seçkilərində uğur qazanıb, parlamentə daxil olublar, onlarla birlikdə hökumət formalaşdırmalıdır. Kasaryanın rəhbərliyi etdiyi partiya və ya siyasi blok da parlamentə daxil ola biləcək. Amma düşünmürəm Paşinyan, Kasaryanın siyasi bloku ilə, Kasaryanın təmsil olunduğu siyasi düşərgə ilə birlikdə hakimiyyət formalaşdırsın. Ermənistanda hakimiyyət daxili vəziyyət də günü gündən gərginləşir. Bir tərəfdən hərbiçilərlə başnazir arasında, digər tərəfdən isə prezidentlə başnazir arasında yaranan uçurum ölkədə böhranı daha da dərinləşdirir. Prezident Armin Sarkisyana qarşı ikili vətəndaşlıq daşıdığı üçün açılan cinayət işi isə gərginliyi pik həddə çatdırıb. Buradan aydın olur ki, Paşinyan seçki öncəsi özünün bütün siyasi rəqiblərini repressiv üsullarla sıradan çıxarmağa çalışır. Belə olan təqdirdə isə Robert Koçaryanın simasında Qarabağ klanının reytingi 1%-dən 6%-ə yüksəlib. Hadisələrin gedişatı onu deməyə əsas verir ki, Kaçaryan özü Ermənistan parlamentində bir qüvvə olaraq bundan sonra öz yerini tuta bilər. Çünki Kaçaryana Moskvadan böyük dəstək var. Moskva Kaçaryanın timsalında Ermənistanda bir parlament müxalifəti formalaşdırmağa çalışır və bununla da o Ermənistanın rəhbərliyinə, Paşinyan iqtidarına qarşı bir növ o Damokl qılıncı funksiyasını yerinə yetirməyə çalışır. Yəni Paşinyana qarşı Kaçaryandan bir təsir vasitəsi kimi Moskva bundan sonraki mərhələdə istifadə etmək istəyir və buna görə də elə Moskvanın da dəstəyi ilə hiss olunur ki, Kaçaryan ətrafında müxalifətin birləşdirilməsi meylləri müşahidə olunmaqdadır. Ceyhun Əhmədli 20 iyun seçkilərindən sonra hadisələrin inkişafını da proqnozlaşdırdı. Belə ki, birinci ehtimal Paşinyanın parlamentdəki ənənəvi siyasi müxalifətlə birlikdə koalisiya hökuməti formalaşdırmasıdır. İkinci ehtimal formalaşacaq koalisiya hökuməti ilə yanaşı, Koçaryanın simasında Qarabağ klanının da parlamentə daxil olması. Üçüncü ehtimal isə Qarabağ klanının Ermənistan parlamentindən tamamilə kənarda qalmasıdır ki, belə olan təqdirdə Ermənistanda yenidən vətəndaş müharibəsi başlaya bilər.